İsrail ərazisi raketlərlə atəşə tutulur. Ölən və yaralananlar arasında Azərbaycanlı da varmı? Ən son məlumatları az sonra təqdim edəcəyik. Saat 17 buraxılış efirdədir. Anonslara nəzər salıq. Raket atəşinə tutulan İsraildə yaşayan vətəndaşlarımızın vəziyyəti necədir? Bu ölkədəki səfirliyimiz məlumat yaydı. Rusiya-Ermənistan münasibətlərinin gərginləşməsində Makron izi. Rəsim Paris Ermənistanı Ukrayna və Suriyanın halına salmaq istəyir. Bakıda film kimi hadisə, az yaşlını oğurlayıb atasından 200 min manat tələb etdilər. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyevlə Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Söhbət zamanı liderlər arasında nə müzakirə olunub, sıradakı süjetdən biləcəksiniz. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 7-sində Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə zəng edib. Bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Dövlət başçısı Vladimir Putini ad günü münasibəti ilə təbrik edib, ona dövlətçilik fəaliyyətində yeni-yeni uğurlar və möhkəm cansağlığı arzulayıb. Vladimir Putin göstərilən diqqətə və təbrikə görə Azərbaycan Prezidentinə minnətdarlığını bildirib. Dövlət başçıları ölkələrimiz arasında dostluq münasibətlərinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini vurğulayıb, əməkdaşlığın perspektivləri və yeni təmaslarla bağlı məsələləri müzakirə ediblər. Rusiyanın hərbi gəmisi Bakıda olub. Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidməti rəhbərinin müavini vice admiral Roman Tolokun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə Azərbaycanlı sərhədçilər arasında vacib məsələlər müzakirə edilib. Rusiya Federasiyasının Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidməti rəhbərinin müavini, Salim Hafizə Departamentinin rəisi vice admiral Roman Tolokun rəhbərliyi ilə Rəsul Həmzətov sərhəd gözətçi gəmisi Bakı limanına dostluq səfəri edib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, Azərbaycan Dövlət Sərhəd Xidməti ilə Rusiya Federasiyasının Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidməti arasında 2023-2024-cü illər üçün tədbirlər planı üzrə fəaliyyətlər uğurla davam etdirilir. Səfər zamanı Rusiya nümayəndə heyəti Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev tərəfindən qəbul edilib. Görüşdə Azərbaycanla Rusiya Federasiyasının sərhəd mühafizə qurumları arasında aidiyyatı istiqamətlər, o cümlədən Xəzər dənizində sərhəd təhlükəsizliyinin təmin edilməsi, bioloji resursların qorunması, qanunsuz fəaliyyətə qarşı mübarizə sahəsində əməkdaşlığın uğurla inkişaf etməsi qeyd olunub. Qarşılıqlı əlaqələrin perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Oktyabrın 6-sında Rusiya Federasiyasının Rəsul Həmzətov sərhəd gözətçi gəmisinin və Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin gəmi və katerlərinin iştirakı ilə Xəzər dənizində qanunsuz fəaliyyətin aşkarlanması, şərti hədəfin təqib edilməsi və saxlanılması, eləcə də məlumat mübadiləsinin aparılması qaydalarının dəqiqləşdirilməsi həyata keçirilib. Tərəflərin sərhəd gözətçi gəmiləri qarşılıqlı qaydada ziyarət edilib. Lokal xarakterli antiterror tədbirləri nəticəsində ərazilərimizin Azərbaycanın nəzarətinə keçməsi, gizli qalan erməni cinayətlərinin də gün üzünə çıxmasına şərait yaradıb. Belə ki, Ağdamda və Xocalıda daha bir hektar ərazidə narkotik plantasiyası aşkarlanıb. İstisna etmir ki, həmin bu ərazilərdə bu narkotik vasitələrin laboratoriyaları yoxdur və o laboratoriyaların axtarışı işi davam etdirilir. Əsasən diqqət bugün ona yönəlib ki, bu ərazidə tam təhlükəsiz vəziyyətə gətirilənə qədər işlər davam etdirilsin. Və baxsaz müşahidələr onu deyir ki, əsasən yaşayış məskənlərinin yaxınlığında insanların hərəkət etdiyi ərazilərdədir ki, bu narkotik vasitələr həmin bu separatçı rejimin əsas gəlir maliyyə mənbəyi rolu oynayıb. Və baxsaz bu narkotik vasitələr kəndin ətəyində və burada sakinlərin hərəkət etdiyi həmin ərazilərdədir ki, bu ərazilərdə məhz bu narkotik vasitələr xüsusi üsulla, qulluq üstü ilə və suvarma, drenaj sistemləri çəkilməklə bu narkotik vasitələr burada yetişdirilmişdir. Və baxsaz orada digər sahələr var ki, həmin sahələrdə yığıldıqdan sonra yeni əkinə hazırlanıb. Əlbəttə, bütün bunlarla bağlı ciddi iş aparılır və əsas məqsəd qarşıya o qoyulub ki, bu ərazi tam təhlükəsiz vəziyyətə gətirilsin. Və Ağdam rayonunda xüsusilə
Sırxavənd kəndi ərazisindəki orada 10 hektara yaxın ərazi var və bu 10 hektar yaxın ərazidə isə orada aşkarladığımız bir fakt orada nəzarət gözətçi qülləsinin olmasıdır. Məhz bu qüllənin olması və təmas xəttindən xeyli kənarda olması və neytral bir ərazidə olması onu deməyə yenə də əsas verir ki, separatçı rejimin əsas işi burada narkotik vasitələrin əkilib becərilməsi, onun kultivasiyası və tranzitin təşkil etməkdir. Bu narkotik vasitə plantasiyaların aşkar edilməsi, Qarabağ İqtisadi rayonunda ümumilikdə nəzarətin Azərbaycan tərəfinə keçməsi bu istiqamətdə xüsusilə narko trafikin köklü şəkildə qarşısının bir neçə istiqamət üzrə alınmasına səbəb olmuşdur. Bu təkcə Avropa istiqaməti, Orta Asiya istiqaməti və Şərq-Qərb istiqaməti var ki, hazırda araşdırma predimetidir ki, bu narkotik vasitələr hansı marşrutla hərəkət, hansı marşrutla sifarişçiyə çatdırılmış. Davam edirik. Yaxın Şərqdə vəziyyət yenidən gərginləşib. Qəza ərazisindən İsrailin raket atəşinə tutulması nəticəsində ölən və yaralananlar var. Təhlükəsizlik məqsədi ilə əhaliyə mühafizə olunan ərazilərdə qalmaları ilə bağlı xəbərdarlıq edilib. Həmasın İsrailə hücumu nəticəsində Zderot qəsəbəsində 20-dən çox ölən var. 500-dən çox insan yaralanıb. İsrail mətbuatında verilən məlumatda bildirilir ki, Həmas qruplaşması Qəzza zolağından İsrailin cənubuna və mərkəzinə kütləvi raket zərbələri indirir. Silahlılar artıq sərhəddə yerləşən bir sıra ərazilərə keçiblər. Bir neçə şəhərdə toqquşmalar yaşanır. Həmas hərəkatı 35-ə yaxın İsrailinin əsir götürüldüyünü açıqlayıb. Bu barədə Əli Hədəs telekanallı xəbər verib. Həmas qruplaşması İsrailin Kərəm Əbu Salim sərhəd buraxılış məntəqəsi və onun ətrafındakı hərbi obyekti ələ keçirdiyini açıqlayıb. Onlarla İsrail hərbçisi qətlə yetirilib. Dinc əhali hədəfə alındığından insanlar avtomobillərini ataraq qaçırlar. Qeyd edək ki, oktyabrın 7-si səhər saatlarında Qəzza zolağından olan radikallar İsrail ərazisinə raket zərbələri indiriblər. Məlumata görə 20 dəqiqə ərzində İsrailə 5000 raket buraxılıb. Bildiyiniz kimi İsraildə xeyli sayda soydaşlarımız da yaşayır. Onların vəziyyəti nə yerdədir? Səfirliyimizdən bu barədə məlumat verilib. Azərbaycanın İsraildəki səfirliyi burada yaşayan vətəndaşlarımıza çağırış eləyib. Bu barədə səfirlik X sosial şəbəkəsində paylaşım eləyib. Qeyd olunub ki, ölkədə müdafiə qüvvələri tərəfindən müharibə vəziyyəti elan edilib. Bununla əlaqədar Azərbaycan vətəndaşlarına ölkə daxili səfərlər etməməyi, təhlükəsizliyə riayət etməyi, ehtiyatlı olmağı, yerli dövlət qurumlarının verdiyi təlimatlara uyğun davranmağı tövsiyə eləyirik, deyə paylaşımda qeyd olunub. İsraildə çətin vəziyyətdə qalan vətəndaşlarımız arasında müğənni Samirə Əfəndi də var. Səfirliyimizdən onunla da bağlı məlumat verilib. İsraildə konsert proqramı ilə çıxış eləyən azərbaycanlı müğənni çətin vəziyyətə düşüb. Belə ki, ölkəmizi Avroviziya 2021 mahnı müsabiqəsində təmsil eləyən müğənni Samirə Əfəndi bu barədə özünün Instagram hesabında paylaşım eləyib. Bugün səhər saatlarından başlayaraq İsrailə hücum edilib. 5000 raket, havalimanı bağlanıb, Təl-Əviv partladılır. Bu partlayış səsləri və sirenlər sadəcə olaraq qorxuludur. Bizə deyirlər ki, hoteldəki bomba sığınacağına inək. İnşallah hər şey keçər, deyə müğənni sosial şəbəkə hesabında paylaşıb. Ölkəmizin İsraildəki səfirliyindən isə bildirilib ki, müğənni Samirə Əfəndi və yaxınları ilə təmasdadılar. Onların hazırda sığınacaqdakı vəziyyəti diqqətdə saxlanılır. Baku News-a baxırsınız. Qərb ölkələri, xüsusilə Fransa, Ermənistanı tamamilə öz nəzarəti altına salmaq istəyir. Rəsmi İrəvanla Moskva arasında münasibətlərin kəskinləşdiyi bir vaxtda bu səylər daha çox nəzərə çarpır. Bəlkə də elə Rusiya ilə münasibətlərin bu həddə çatdırılması Makron-Paşinyan planının bir hissəsidir. Erməni terrorunun gücü ilə təsis edilən təcavüzkar Ermənistan adlı dövlət yaranandan bəri
bu veya digər formada ayrı-ayrı qüvvələrin əlində alətə çevrilib. Heç bir dənizə çıxışı olmayan, təbii sərvətləri məhdud, coğrafiyası olduqca kiçik olan bu ölkə daim başqa dövlətlərin vədlərinə inanaraq təəssüf ki, sonu acı məğlubiyyət olan düşmən obrazı yaradır. İşğalçı Ermənistan indi də Almanya və Fransa liderlərinin fitvasına gedərək Rusiya Federasiyası ilə düşmənçiliyə başlayıb. Baxmayaraq ki, həmin bu işğalçı dövlət məhz Çar Rusiyası tərəfindən yaradılıb. Fransa Prezidenti Emmanuel Macron və Almanya Kansleri Olaf Scholz baş nazir Nikol Paşinyanın sadəlövlüyündən istifadə edərək Ermənistanı indi də Ukrayna və Suriyanın halına salmaq və bununla da bölgədə yeni münaqişə ocağı yaratmaq istəyirlər. Görünür, Fransa Prezidenti Macron və Ermənistanın baş naziri Paşinyan dırnaqarası liderlik xüsusiyyətlərinə görə eyni tipik düşüncəyə və xülyaya malik olduqları üçün ya bir-birilərini yaxşı başa düşür, ya da xəyalpərəslikdə bir-birilərinin eynisidirlər. Azərbaycan tərəfi ilə eyni masa arxasında olarkən səsini çıxara bilməyən Ermənistan lideri Nikol Paşinyan İrəvanda cəfəng xəyallar aləminə qapılır. Tez-tez mövcud reallıqlardan uzaq düşən bu şəxs qəflətdə ölkəsinin fil görkəmində xəyal edir və Ermənistanın dünya siyasətindəki çəkisi və mövqeyi ilə zidd, necə deyərlər, başından böyük açıqlamalar verir. Paşinyanla eyni düşüncədə olan Fransa prezidenti Macron da eyni ilə onun kimi dırnaqarası qabiliyyətə malikdir. Onun Avropaya ağalıq etmək iştahası ilə qlobal proseslərə təsir imkanı arasındakı fərq yerlə göy qədərdir. Macron unudur ki, bundan sonra müstəmləkəçilik siyasəti ilə Afrika ölkələrini soyub yağmalayıb ölkəsinə sərvət daşımaq dövranı çoxdan bitib. Bu loser liderlər boylarından uca tullanmaq iştahları ilə ümumilikdə Avrasiyada sülh və sabitliyə böyük təhdid yaradıblar. Məhz Fransanın təhriki ilə Ermənistanın baş naziri Paşinyan Qafqazda yeni münaqişə yaratmaq ssenarisini addım-addım gerçəkləşdirir. BMT başda olmaqla beynəlxalq təşkilatlar, o cümlədən siyasi elita yaxşı başa düşür ki, Qafqaz bölgəsində baş verə biləcək növbəti xoşagəlməz vəziyyətə görə Fransa prezidenti Macron və Ermənistanın baş naziri Paşinyan birbaşa məsuliyyət daşıyacaqlar. Fransa Xarici İşlər Naziri Ketrin Kalona riyakar siyasət yürütməyə davam edir. Belə ki, o, Ermənistana hərbi yardım göstərilməsi ilə bağlı göstəriş verdiyini deyib. Fransa Ermənistana hərbi dəstək verməyi planlaşdırır. Belə ki, ölkənin Xarici İşlər Naziri Ketrin Kalona Frans 2 telekanalının efirində bildirib ki, o, Müdafiə Nazirliyinin rəhbəri Sebastian Lecornə Fransanın Ermənistana hərbi yardım göstərmək qabiliyyətini qiymətləndirməyi tapşırıb. Xarici İşlər Naziri Parisin İravana tədarük edə biləcəyi silah növlərinin adını çəkməkdən imtina edib və şərtlər barədə açıqlama verməyib. Bütün bunların fonunda Frans 2 telekanalında Nazir Kalona onunla Qarabağda güya etnik təmizləmənin aparıldığını deyib və o, Avropa Parlamentinin işlətdiyi ifadəni təsdiqləyib. Günlərdir ki, yerli və xarici mətbuatda yayımlanan, sosial şəbəkələrdə fasiləsiz paylaşılan görüntülərdən xanım Kolonnanın yəqin ki, xəbəri yoxdur. Xəbəri yoxdur ki, Qarabağdan gedən ermənilər ərazini öz istəkləri ilə tərk etdiklərini bildirir, azərbaycanlılar isə onlarla birlikdə yaşamağı təklif edirlər. Hansı etnik təmizləmədən söhbət getdiyi düzü bizə də maraqlıdır. Allah vətən və millət yolunda öz istəyi ilə canından keçməyə razı olan insanların fəth elədiyi ən yüksək, şərəfli zirvə də şəhid olmaq. Süleyman Mehdiyev də o yüksək zirviyə ucalan hərbçilərimizdəndir. Antiterror tədbirlərində qəhrəmanlıq göstərən şəhidimiz böyüyüb boya başı çatdığı Ağdaşda torpağa tapşırılıb. İki uşağım var, ikisi də hərbidə işləyir. Heç birini ayrı yerə istəmədilər, ikisi də hərbini istədilər. Heç də bax, bu işindən nə razı olmayıbdı. İşləyirdi işini. O biri uşağım Tovuzda idi. O Zəngəliyev, Sorunçub oradan deyiblər qardaşın şəhid olub. Arzusu idi ki, evinə gəlib yığılsın. Heç yarım saat otura bilmədi evində, yarım saat. Evinin sağını solunu tanımadı. Dedi ki, uşağımıza yaxşı bax. Mən həm atam idi, həm anam idi. Hərbi xidmətdən sonra gəldi ki, mən ancaq hərbiçi sevirəm, hərbiyə gedəcəm. Bir uşaq var, bir də olası idi.
İkinci evladını görmedi. Onun fikri, hayali Qarabağ idi. Ki bir dənə Qarabağ alınsa var, derdim olmaz. Atəş! Oldu! Atəş! Bakıda iş adamının az yaşlı evladını oğurlayıb atasından 200 min manat tələb ediblər. Polisin keçirdiyi əməliyyat zamanı cinayeti törədən şəxslər saxlanılıblar. Hadisənin təfərrüatları barədə sıradakı sujetdən xəbərdar olacaqsınız. Təqdim edilən bu görüntülər 2023-cü il mart ayında paytaxtın mərkəzindəki məşhur yaşı obyektlərindən birinin sahibi və onun 10 yaşlı oğluna qarşı törədilən quldurluq zamanı müşahidə kameraları vasitəsilə lentə alınıb. Sahibkara ağır xəsaratlar yetirən və sonradan quldurluqda ittiham olunan şəxslər cinayət məcəlləsinin 6 maddəsi ilə təqsirləndirilirlər. Cinayət işinin ilk məhkəmə baxışı Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədlinin sədirliyi ilə baş tutub. İstintaq zamanı məlum olur ki, hadisəni törədənlər həmin yaşı obyektində kuryer kimi çalışan Şahin Quliyev və Sakit Əlişovdur. Həmin şəxslər Nəsimi rayonu Məhərrəmov küçəsi 68 unvanında yerləşən Lahmazın evinin sahibi Rac Abramova qarşı tamam məqsədli quldurluq əməlini törətmək üçün işin sonunda zirzəmidə gizlənib onun obyekti bağlamağını gözləyirlər və qəfil ona hücum edərək dəmir linklə zərbələr endirirlər. Qeyd edək ki, hadisə vaxtı Rac Abramovun 10 yaşlı oğlu Rauf da digər otaqda olub. Onlar Racın başından ağır xəsarətlər yetirərək onun yaralı halını az yaşlı göstərirlər və pulların yerini söyləməyi tələb edirlər. Sahibkar isə onların bu cəhdinin əbəs olduğunu, pulların evdə saxladığını bildirir və bir gün sonra onlara 200 min manat pul çatdıracağını deyir. Buna onun ailəsinin təhdid olunması vadar edir. Bundan sonra ata ilə oğul düşdükləri vəziyyətdən qurtulur. Zərər çəkən bundan sonra polisə müraciət edir və vədələşdikləri yerdə görüşərkən hər iki şəxs saxlanılaraq istintaqa təhvil verilir. Bərdədə piyadanın ağır xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə şəhərin Bakı küçəsində qeydə alınıb. Bərdə rayon sakini 41 yaşlı Zaur Abdullayev idarə etdiyi BMW markalı avtomobilə yolu keçmək istəyən 42 yaşlı Nadir Nadirovu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan piyada xəstəxanaya çatdırılıb, faktla bağlı araşdırma aparılır. Ağstafa rayonunda 3 yaşlı uşaq itkin düşüb. Xoşbəxtlikdən Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən az yaşlı sağ-salamat tapılaraq aidiyyəti üzrə təhvil verilib. Oktyabrın 6-sında axşam saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Ağstafa rayonunun Göycəli kəndi yaxınlığında dağlıq meşəli ərazidə 2020-ci il təvəllüdlü uşağın itkin düşməsi barədə məlumat daxil olub. Nazirlikdən verilən xəbərə görə məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Xüsusi Riskli Xilasetmə Xidməti və Gəncə Regional Mərkəzini Xilasetmə Qüvvələri tərəfindən xüsusi təlim keçmiş it cəlb olunub. Olunmaqla axtarış xilas etmə işlərinə başlanılıb. Fasiləsiz olaraq həyata keçirilən axtarış tədbirləri nəticəsində xilas edicilər tərəfindən az yaşlı səhər saatlarında tapılaraq aidiyyatı üzrə təhvil verilib. Və sonda Bursa, Daşkənd və Budapeştin ardınca Qazaxıstanın Astana və Türkistan şəhərlərində də Şuşa günləri keçirilib. Oktyabrın 3-dən 6-sına dək baş tutan tədbirdə mədəniyyət paytaxtımız və bütövlükdə Qarabağın tarixi və mədəniyyətini əks etdirən müxtəlif proqramlar nümayiş olunub.
Azərbaycanın mədəniyyət beşiği olan Şuşanın 2023-cü il üzrə Türk dünyasının mədəniyyət paytaxtı statusunu daşıması ilə əlaqədar Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun Şuşa Günləri layihəsi növbəti dəfə oktyabrın 3-ü və 6-sında Qazaxıstanın Astana və Türkistan şəhərlərində təşkil edilib. Oktyabrın 3-ündə Astanada keçirilən Şuşa Günlərini açıq elan edən Qazaxıstanın Mədəniyyət və İnformasiya Nazirliyinin Mədəniyyət Komitəsinin sədri Kumisetova Şuşa şəhərinin zəngin tarixi və mədəni əhəmiyyətindən danışıb. Komitə sədri bu layihənin Türk dünyasının iki qardaş dövləti Azərbaycan və Qazaxıstanı daha da yaxınlaşdıracağını qeyd edib. Tədbirdə həmçinin prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov eyni zamanda bir çox rəsmilər iştirak edib. Qazaxıstan prezidenti Kasım Jomart Tokayevin təşəbbüsü ilə Füzulidə uşaq yaradıcılıq mərkəzinin inşa olunması xüsusi qeyd olunub. Layihənin tərkib hissəsi olan Azərbaycanın görkəmli şairəsi Qarabağ xanlığının son varisi Xurşud Banu Natəvanın həyat və yaradıcılığına əsr olunan və fond tərəfindən hazırlanan Şuşanın tək incisi sənədli filmində Qarabağın tarixi, mədəniyyəti və ədəbiyyatı əks olunub. Qeyd edək ki, Şuşa Günləri layihəsi daha öncə Bursa, Daşkənd və Budapeşt şəhərlərində uğurla keçirilib. Belə, hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial şəbəkə hesablarımız ixtiyarınızdadır. Saat 20-də günün əsas xəbər buraxılışını həmkarım Ramilə Kazımovanın təqdimatında izləyə biləcəksiniz. Görüşənədək.